Qəbirlər qəfildən peyda olurlar. Təkcə müqəddəsi yox, elə nurlar yerdə boş qalmır. Talibanın, Əl-Qaidanın yerini kimsə tutmalı idi və tutdu. İndi işi adı ilə İslam xilafəti yaratdığını elan edən, amma elə müsəlmanlara qənim kəsilən, bəlkə də şübhə doğurmasın deyə arada 5-6 xristiyan başı kəsən bu lənətullahlar gəlib Dəmlənin sözü olmasın, lap burnumuzun ucuna dirəniblər. Kimdir onlar və nə istəyirlər? Niyə istəyirlər və kim üçün istəyirlər? Onların kimliyi elə qiyafələri və bayraqları kimi qaradır. 5-6 xarici maşını zirihli avtomobilə çevirərək, başqa vaxt bəlkə də adi yol polisə məkdaşının qorxusunun altını batırmağa hazır olan bu qara duralar indi müsəlman dünyasında meydan suluyurlar, daha doğrusu qanlıyırlar. İşidin dırnaq arası yürüşünün qarşısını almaq niyə mümkün deyil? Axı kosmosdan ucqar Almaniyada Angela Merkelin qulağının dibini güdməyi bacaran, örtülü bir yerdə yalnız gecə gördü cihazının köməyi ilə dinç iraqların izinə düşüb, kompüter oyununda olduğu kimi bir gülləni belə boşa vermədən onları dənləməyə bacaran Birləşmiş Ştatlar işidin qabağında niyə belə acizdir? Axı niyə bu yeni anlaşılmaz xilafət ordusunun dırnaqarası saraslanların hədəfləri sırasında müsəlmanların məscidlərini dağıdanlar, onlara ilk zülmü verənlər yoxdur. Əksinə onlar elə özləri məscidləri dağıdır, minarələr uçururlar. Kimdir onların arxasında dayanan və niyə gəlib Türkiyə sərhədinə dirəniblər? Bugün Türkiyədə tökülən qan qrupuna görə kimə qohumdur? Əlbəttə, Erdoğanın yaratmaqda olduğu yeni Türkiyənin böyük bir problemi var. Dünyəvi və dini dövlət arasında səndilənən qeyri-müəyyənlik. Ölməz Atatürk'ün ruhu qarşısında Erdoğan'ın çıxardığı obraz tamamilə fərqlidir. Atatürk namaz qılmırdı, Allah Taala'dan Peyğəmbərdən sitat gətirmirdi. Erdoğan'ın dinə bağlılığı onun və Türkiyənin bir sıra yerlərini düşmən qarşısında açıq qoyur. Məsələn, kiməsə elə görünə bilər ki, öz aləmində xalis İslam uğrunda mübarizə apardığını iddia edən işit, Türkiyəni İslamı məhz onun kimi qəbul etmədiyindən hədəf alıb. Amma biraz əvvələ qayda. Ayıbı, Mavi Mərmər gəmisinin İsrail hərbçiləri ilə baran yerindən sonra Türkiyə iki müddət Tel Aviv'dən üzrxahlıq tələb elədi və nəhayət onu da aldı. Elə o zamanlar bəzi ekspertlər bildirdilər ki, bu Türkiyəyə baha başa oturacaq. Ona görə ki, İsrail heç vaxt üzr istəməyib və bu addımı atıbsa, mütləq nəsə bir planı var. Bir müddət əvvəl Türkiyədə prezident seçkiləri keçirildi və bununla da Türkiyə öz tarixində ilk dəfə olaraq ümumxalq səs verməsi ilə başçı seçdi. Bununla da dövləti bundan sonra təmiz hərbçini yox, məhz mülki şəxsin idarəçiliyinə verdi. Dövlətin arxasından ordu çıxarıldı. Erdoğanın Birləşmiş Ştatlar əleyhinə, Pensilvaniya və burada fəaliyyət göstərən Fətullah Gülənin əleyhinə çıxışları Ağ Evi Cankaya qarşı qoydu. Tərəflər nə qədər çalışsalar da, yaranmış gərginliyin üstünü örtmək mümkün olmadı. Birləşmiş Ştatların vitse-prezidenti Joe Bidenin Türkiyəni işidi yaratmaqda günahlandırması isə Erdoğanın köhnə şakərini oyatdı. Biden üzr istəməli. Biden də üzr istədi və indi IŞİD Türkiyənin düz burnunun ucundadır. Baxmayaraq ki, bu terror qruplaşması Ərəb ölkələrini hədəf alır. Və nəhayət, mən sizin yadınıza bir nəzəriyyəni də salmaq istəyirəm. Xaos nəzəriyyəsi. Bu nəzəriyyəyə görə ölkədə xaos yaradılır və bu xaos vasitəsilə dövlətlər parçalanır, zəif salınır. Amma məscidin açıq olması barədə misalı da müsəlmanlar düşünürlər axı. Belə olan halda onda onlar hara baxırlar? İndi isə gəlin nəticə çıxaraq. Beləliklə, ortada Birləşmiş Ştatların maraqları var. O, Suriyədə əməliyyat aparmaq istəyirdi bir zamanlar, amma Rusiya onun qarşısına hansısa naməlum amma sambal arqumentlər qoydu və ağır əməliyyat apara bilmədi. Başqa vaxt Rusiyanı regional dövlət sayan Birləşmiş Ştatlar bu dəfə geri çəkildi. Bugün isə o istədiyi vaxt Suriyaya girib istədiyini eləyir və daha bu başqa məsələdir ki, Birləşmiş Ştatlar nəyi və niyə istəmir. İkincisi, IŞİD də Suriya müxalifəti kimi Bəşər Əsədə qarşı vuruşur. Deməli, onların Birləşmiş Ştatlarla bəzi məqamlarda iş birliyi də ortaya çıxa bilər. Və nəhayət, NATO üzvü olan Türkiyənin IŞİD-lə toqquşmaya təhrik edilməsi göz qabağındadır. Bayaqki xaos nəzərəsini yadınıza salın. Bu nədənlər yəqin ki, Türkiyənin uzun illər ki, zəifləməsi planını həyata keçirirlər. Əvvələr bu mümkün deyildi. Ordu var idi. Dövlətin idarəsini ən pis vəziyyətdə o üzərinə götürürdü. Türkiyənin təbii müttəfiqləri ilə əla münasibətləri var idi. İndi isə vəziyyət dəyişib. Erdoğan öz xarici və daxili siyasətində kifayət qədər boş yerlər buraxır. Daxildə onu radikal müxalifət, hətta IŞİD-lə əlbirlikdə ittiham edir. Onlarla Türkiyə vətəndaşı IŞİD-lə müharibənin ilk qurbanları sayıla bilər. Açıq savaşda həlak olmasalar da. Xaricdə isə Erdoğanın dirəndiyi sitnot müzakirə olunur. Vaxt Ankaranın əleyhinə işləyir. Qərb güya Türkiyə tərəf bəyanatlar verir. Əslində isə, qızım sənə deyirəm, gəlinim, sən işit.